yaşa. 18 yaşında kızım ses verir. Neye göre ben fizulli yapsam beni intihar edir. Eğer beni vatandaş gibi kabul edemezse ben Rus sefirlerine, kardeş ülkelerde Türkiye, Kürdistan, İran, hatta bile Rusya'da yaşamaya hazırım. Bana iki ortaklı evi vermezse ben vatana o güzellikte oğlu memur oğluna kurban verebilmerim. Benim evladımın hakkını haşelim ülke prezidentinden açıklandırsın. Haşelirim. Ondan da çok çok razıyım. Anam diyaliz hastasıdır. Devlet tarafından diyaliz alır. Her bir şeyine temin olur. Dermanlarına temin olur. Yardımıyla temin olur. Ülke prezidentinin karşısında başlayacağım ki böyle sakta insanlar denlesin. O işe başlayıp geç başlayayım. Benim kimi insanları kölgede koymasın. Röşen müellimin kabuluna ben giremem. Onlar da bana yazır ki hanım sen bana ne için bu kadar çok rengeliysen. Diyelim ki 16 yaşım. Dehşetti ya. Ben elim orada istiyorum. Bu ben gelir. İki yıldan sonra ben onu asker gönderdim. Benim oğlum vatanperverdi. Karabağ'ın bayrağı dalgalandı. Mansiyer Azerbaycan'ın bayrağı. Hatta teessüfler olsun ki o uşak düşündüğü kadar Azerbaycan'da ona yer yok. Ona göre de o uşağın yaşı çatan kimi harice gelip gelen uşaktır. O Azerbaycan'ı terk elemeye o müstakil 18 yaşında çıkıp gelecek. O evlat mene deyir ki ana hatta biz burada yaşamıyoruz. Ben 4 günde o uşağımın istresini eşkesine bölüşebilirim. Haşiyelim ülke prezidenti buna açıklama geldi. Ben 27 yılda yaşıyorum. Azarmadar bir tane oğlum vardı. 27 yaşında balaydım. Dema bala. Onun bir tane balası kalıp 5 aylık. Bir tane de çaban yarı kalıp 20 yaşında. Kardeş bilirsiniz ne terdi? Mecburi köçkünleri bak böyle bir vaziyete salmak düzgün yanaşma değil. Niye? Bak buradan sual verin. Məcburi köçkün işləyəcə dövlət komitəsi bu adamı bak, belə şey yandırır ki, bak, insanları bak, bu vəziyyətə salmışsınız. Ya, bak, bu dəqiqə mənə də zəng edirlər, mən getmirəm. Çünki orada insanlar çox gərgindirlər. Məcburi köçkünləri dövlət komitəsini kommunalla bağlı, uçotla bağlı maxinasiya eləyənlər hal-hazırda və keçmişdə. Azərqaz, Azərsu, Azərşıq maxinasiyalar eləyiblər. Və görün nə baş verir. Azərqazın Səbail, Binəqədi, Sumqayıt, Gəncə və Azərqazın İstehsalat Birliyinin baş direktorunun müavini neçə illər məcburi köçkünlərin kommunal qeydiyyat uçotun və onlara saxta kodlar açan, açılıblar, hamısını da bilən adam və maxinasiyalarda külli miqdarda vəsait dövlət komitəsinin xəttinə abnalistikalar və başqa-başqa maxinasiyalarla eləyib dövlətin büdcəsindən məcburi köçkünlərin adına saxta işlər görənlər hal-hazırda dövlət komitəsində məcburi köçkünləri mənzillə təmin edirlər. Necə olur bu? Saxtakarlıq edənlər, bu sistemin saxta sistemi quranlar indi oturur məcburi köçkün dövlət komitəsində mənzil verir. Ədalətli yanaşır. Yaxşı, sən ədalətli yanaşırsan, sən bu cəmaatı nə qaldırmışsınız yəqa? Bütün müxalif Avropa kanalları bax sizə baxır, adam utanır. Onu da atıblar mənim vapsatma ki, otur bax. Bax, mən bunu sizə sual verirəm. Məcburi köçkünlər işləyəcə dövlət komitəsində mənzil verən adım çəymirəm. Niyə çəymirəm? Eldar Zeynalova buradan müraciət edirəm. Eldar müəllim, dövlət komitəsinin aparatının rəhbərisən. Özün də uzun müddət qazla bağlı işlər görmüşsən. Yəni, Azərqazı İstehsalat Birliyinin baş direktorunun mavinlə kimi qalxıbsan. Ki, Səbail, Binəqədi, Sumqayıt, ondan sonra Gəncə, qaz idarələrinin rəhbəri olmuşsan. Ən əsas da bu dəqiqədə faktik olaraq kommunalla bağlı çox ciddi problemlər var, əsas da qazda. Qazda da məcburi köçkünləri, ölülərin, yəni rəhmətə gedənlərin adı diri qalıbdır. Azərqaz ona cavab dövlət komitəsinin xəttindən ödənişlər edibdir. Bunların hamısı siz eləmişsiniz də. İndi gəlib oturmuşsunuz məcburi köçkün işləyəcə dövlət komitəsində. Bu milləti də qaldırmışsınız əyəqə. Bak, bütün müxalifə kanalları sizdən danışır. Siz də deyirsiniz ki, biz ədalətli yanaşırız. Nəyə ədalətli yanaşırsınız? Mən cənab prezidentimizin siyasi kursuna sədaqətliyəm. Siz bizi çöndərirsiniz, amma bizi çöndərəmiz. Qardaş, maxinasiyanı siz qurmuşsun. Sən gəlib öz Sibirini açıq deyə bilərsən. Bax, sizə bir dənə sual verim. Azərqazı rəhbəri olmuşsunuz, ya direktorun mavini olmuşsunuz. Mənim adıma kommunal ödəniş elətdirirsiniz, ya siz. Mənim adıma kod açmışsınız, ya siz. Siz eləmişsiniz, də qardaş, qaz
ağzından oynamışsın. Şimdi gel burada adalet yarışı ev verirsen. Ha, ev senin desen durursan. Nazirlik kabiliyetin 65 nömerli kararını sokumuşsan mı? Gel onu düzelt. Kardeş. Bu mecburi köçün devlet komitesinin hususi ev verme komisyasının içinde işgal altında olan rayonların icra hakimiyetlerinin nümayendisi yoksa, ictimai insanlar yoksa, yerli icra hakimiyetleri mesuliyet taşıyırsa onların yalanından imzası bize lazım da öyle. İmzası varsa ama gidip bakmayayım bir yere. Onlar nazire kabinin 65 nömrə kararında yoksa, bu necə ədaləti? 3 dəfə, 4 dəfə tapışırıq ondan ora. Kardeş, migrasiya gəlir. Bakıya migrasiya gəlir. Təsəvvür etsən, Bakıya rayonlardan məcburi köçkünlər, köçürülən obyektlərə rayonlardan gətirib oraya yazırlar, cua orada yaş, oradan getdi. O heç ora da gəlmir. Təsəvvür edirsiniz nə baş verir? Yəni demək istəyirəm ki, Eldar Zeynalov durub bizə qayda qanunla danışmasın. Eldar Zeynalov da qınamır ama Eldar Zeynalov da gedib qoşulubdur, düşüb də. Bir şey var da, bir oyun var, düşdün o 40-çokun içinə sonra getdi. Yazıq şəkər qəzəsi tapdı ki. Bəlkə düz demirəm. Kardeş, migrasiyanız düzgün deyil. Gəlin, oturun mən sizə görsədim. Ədalətsizlik eləyirsiniz. Ədalətsizliyi də eləyə-eləyə də gedirsiniz. Bilirsiniz nə eləməzsiniz? Ölkədə çaxlaşma yaratmazsınız. Hamınız da bir tərəfsiz. Yalanla yazmışsınız ki, Yeni Azərbaycan Partiyasının üzvüyü. Yalanlandı. Siz Yeni Azərbaycan Partiyasının nizamnaməsini, Yeni Azərbaycan Partiyasının nə əsasnaməsini bilmirsiniz. Siz bilmirsiniz partiya nə deməkdir. Sizin onun anlayışınız yoxdur. Sizin başqa bir fikriniz. Siz məcburi köçkünlərdən aşağı durumda olan insanların haqqını dağıtmaqdan başqa iş nəyə bilmirsiniz. Açı, gör nə bədbaxçılıqdır. Yataqanada 29 il yaşayan, 28 il yaşayan məcburi köçkünə deyirsən sənin statusun yoxdur. A, bəs sən bunu 28 ilə buna kommunal ödəniş elətdirirsən. Nətər yoxdur, görmürsən kimdir o? Necə olur ki, ölülərin adı, rəhmətə gedənlərin hamısı yataqanalarda qalıbdır. İndi də gəlir, cənab prezidentimiz bunlara tapşırıq olub ki, uçot düzgün olsun. İndi bunlar rayonlarda miqrasiya elətdirirlər Bakıya. Bakıdakı yataqanada da yaşayanlara deyilir ki, o siz düzgün, sizin sənədləriniz düzdür. Nə qara, gedə Ələsanova deyək, gəl Ələsanov, gəl dövlət komitəsində otur bizim sənədlərimizi düzəlt. Bəs Azərqazın deyilən baş direktorunun mavinin də hal-hazırda dövlət komitəsinin aparatının rəhbəridir və xüsusi ev vermə komissiyasının sədridir, hal-hazırda da mənzil verir cəmatı. Müvəqqəti mənzil, kirayə mənzildə bizə döyə-döyə verirlər, söyə-söyə verirlər, belə bilsən elə bir ki, biz Azərbaycanlı deyirik. Mən hamının yerində danışıb deyə baxın, ala, deyə bütün müxalifət sizdən danışır, kanallar deyə buna, ala, qadınlar sizdən danışır, ala, deyə bilir, sizi görsədirlər, sizdən deyirlər. Nə, bu nədir belə? Dövlətin qurumları, dövlətin icra hakimiyyətləri, bu rayonun işğal olduğu rayonun icra hakimiyyətlərinin başçıları hardadır? Qoymurlar sizi dövlət komitəsinə. Komitədən qovublar sizi. Və götür mərkəzi aparatı məlumat verin. Nə qardaş? Nə qədər olar? Dar məlim, xahiş edirəm. Cənab prezidentin müraciətini hazırla, mən götürürəm aparım. Hazırla, ver mənə qardaş aparım. Söv, mən sənə paştalyonluğunu ne edəcəm? Yaz, indi gəlib, götürüb oxuyacaq. Qutardı. İndi dövlət komitəsi otursun bizim dediyimiz sənədlərə, müraciətlərə cavab versin. İndi görün mən sizə nələr yollayacaq. Hə, ayıb da, 1336 dənə evi sipaliya bilmişsə, hələ 3000 dənə də ev kivaş edir. Bu ev söhbətin düzgün qurun qocamadır. Verin daşınmaz əmlakə, verin icra hakimiyyətlərinə, işğal altında olan icra hakimiyyətlərinə, verin asan xidmətə, onlar paylasın. Bu nədir xüsusi komissiya? Nə komissiyası? Məxriş görürsünüz. Hansı məxmillikdən danışsınız? Deyirəm ki, Azərqazın baş direktorunun mavini məcburi köçkünlərlə bağlı kommunal uçotda saxtakarlıq edən və uzun müddət maxinasiyalar dövlətin məcburi köçkünləri ayırdığı vəsait basıb yiyən bir, Sungay şəhərinin Sungay stansiyası baraklar adlanır. Tağzadə qəsəbəsində o boyda baraklarda qaz yoxdur, qaz pulu yazıb, qaz pulu siliblər. Yataqanalarda qaz yoxdur, qaz pulu yazıb, qaz siliblər. Ölülərin adı diri qalıbdır. Yataqanada eliblər yataqananı bina, otaqları eliblər mənzil, hamısına da pul ödüyü və pul siliblər. İndi həmən adamı bizim komitə bizə deyirlər, sizin doğma evinizdir, dövlət komitəsi. Deyir, indi həmən komitə gətirib maxınaçı eləyənləri gətirib qoyurlar, aparatın rəhbəri, biri nə bilim o idarəri, bu biri bu departamentdir. Maxınaçı eləyənlər oturub indi departamentdə bizə indi cənab prezidentin tapşırıqlarını göy eləyirlər. İndi də rayonlarda miqrasiya eləyib gətirirlər bura, kompüter üzrə. Nə qarşıza ki, status olmayan 2017-ci il Rusiyadan 2018 şey verir, vəsiqə verir, sizə xəbəriniz var sizə. Yeşiliyə düzgünlük eləyin, indi sizə də məhdublar gələcək. Çox da ağırdır. Mən
dedim, məcburi köçkünlərin maqnasiya qeydiyyatı, yəni uçaq qeydiyyatı quranlar indi otururlar dövlət komitəsində cəmaata ev paylayırlar. İndi də ədalətli yanaşma eləyirlər ki, nə ədalətli yanaşma? Milyardlarla pulu aparmışsınız, kimin xəttinə, kimi işləmişsiniz, özünüz bilərsiniz. Həmən pulları da gətirin, qoyun yerinə. O həmən pullardan bizə nə qədər qəsəb, 30 dənə qarabat dikmək olar. Qutaralım da, ayıb da, arvatlar, qadınları belə qaldırıb tövmüsüz çöllərə ki. Qutarın da ki. Nazirlər Kabinetinin 65 nömrəli qərarını ya ləğv eləyir, ya da düzgün işləyir. Yatıxananı köçürəndə Nazirlər Kabinetinin qərarının da var ki, məcburi köçkünlərə bir-bir ərzə alınmalıdır. Otaqların içində almışsınız, heç gündən almamışsınız. Gedin, oturun, oxuyun. Dəqiq oxuyun. Əsaslı cənab prezidentin əsasnamə, məcburi köçkünlərlə bağlı verdiyi qərar fərmanı da zidd hərəkət edirəm. Zəhb bilmirəm nə baş verir. Ölkədə elə bir iki dənə hökumət var, iki dənə şey var, dövlət var, iki dənə elə bir burada nəyəsə prezident var. Belə çıxın. Bu da söhbət. İndi kim kimə işləyir, tezindən hamısı bilinəcək. Xahiş edirəm, verin, apar məktubu. Sağ ol, gedin qeydiyyatı, saxta qeydiyyat eləyən adamları araşdırın. O saxta qeydiyyat edən kommunal çotla bağlı edənlər indi oturur cəmaata ev paylayırlar. Buna ədalətli yanaşmadır, yoxsa ədalətsizlikdir. Sağ olun.